Cold air intake nədir? Cold air intake avtomobilin hava qəbul edən qurğusuna edilən modifikasiyadır. Hansı ki, zavod hava filtr korpusunun və giriş borusunu dəyişərək mühərriyə daha sıx hava getməsini təmin edir. Cold air intake-lərdə istifadə edilən sport hava filtrləri havanı daha rahat şəkildə buraxır. Bu isə alışma kamerasına daha çox oksigen getməsinə və alışmanın daha sürətli olması deməkdir. Bəs cold air intake-in avtomobil üçün nə kimi faydası var? Mühərriyin at gücünü artırır. Turbo mühərrikli avtomobillərdə daha effektivdir. Yanacaq sərfiyyətini azaldır. Mühərriyə daxil olan havanın temperaturunun aşağı düşməsinə kömək edir və mühərriyin aşınmasının riskini azaldır. Daha dərin və aqressiv mühərrik səsi verir. Ümumilikdə, cold air intake təkmilləşdirilmiş performans, yanacağa qənaət və mühərriyin ömrünü uzatmaq üçün bir sıra üstünlüklər vəd edir. Keyfiyyətli yağ isə mühərriyin ömrünü uzatmaq üçün bir digər vasitədir. Zik yağlarını istifadə edərək mühərriyinizin ömrünü uzada və mühərrik hissələrinin aşınmasını azalda bilərsiniz. Cold air intake turbolu avtomobillərdə qulağa xoş gələn səs effekti verir. Mühərriyi modifikasiya edərkən ilk iş məhz cold air intake olmalı desək, yəqin ki yanılmarıq. Daha sonra intercooler, charge pipe, boost pipe, diverter valve, downpipe quraşdıra bilərsiniz. Mənfi cəhəti filtrin baha olması və baxım tələb etməsidir. Avtomobilinizi sevin, ona düzgün, birli formada müdaxilələr edin ki, sizə istədiyiniz kimi sürüş həzzi versin və heç zaman yolda qoymasın.